Salam dostlar, necəsiz? Mənim adım Mədinədir. Bugün biz UNICEF Təşkilatı və USAID ABŞ Beynəlxalq İnkişaf Agentliyinin dəstəyi ilə uşaqlar üçün çox faydalı və çox maraqlı idman hərəkətləri keçəcəyik. Bugün biz açıq havada, geniş və bahar təravətli bir taladayız. Arxamızda nəhəng bir dəyirman var və o sanki idman edərmiş kimi fırlanır. Əgər hazırsınızsa, o zaman başlayaq. 1, 2, 3, başlayıq. İlk öncə əllərimiz çiyinlərimizdə və çiyinlərimizin balaca dairələr çəkməyə başlayıq. 1, 2, 3, 4, əks yönə, 4, 3, 2, 1. Çox gözəl. Əllərimiz düz və əllərimizlə indi yekə dairələr çəkməyə başlayırıq. Başlayıq. 1, 2, 3, 4. Əks yönə. 4, 3, 2 və 1. Afərin. İndi əllərimiz belimizdən bir əlimizi düz yuxarı günəşə doğru qaldırdıq və sağa doğru əyildik. Eyni hərəkəti sağ əlimizlə eləməyə başlayırıq. Sağ əlimizi düz günəşə doğru qaldırdıq və sola doğru əyildik. Yenidən. Sağ əllə. Afərin dostlar. Növbəti hərəkətdə biz sizinlə dəyirmana bənzəyəcəyik. Ayaqlarımız biraz aralı. İki əl düz aşağı gedir. İlk öncə bu hərəkəti eləyirik. İndi isə çarpaz sağ əllə sol ayağa, sol əllə isə sağ ayağa gedəcək. Və biz bu formada dəyirmana bənzəyəcəyik. Hazırsınız? Aferin uşaqlar, çox gözəl. Növbəti hərəkətdə biz tam yerə əyləşirik. Ayaqlarımız biraz aralı, barmaq ucları günəşə doğru baxır, əllərimiz düz və önə doğru əyilirik. İndi sağa doğru. Və sol. Yenidən. Düz qabağa doğru əyildik. Sağa doğru. Və sola doğru. Aferin dostlar. İndi ayağını durdurub, ayaqlarımız birlikdə barmaq ucları ilə çalışırıq yerə toxunaq. Amma çalışırıq dizlərimizi bükmək. Çox gözəl. Ayaqlarımızı arxadan əllərimizlə qucaqlayırıq və çalışırıq başımızla dizlərimizə doğru toxunur. Əllər yandan dərin nəfəs aldıq, günəşə doğru dartındıq. Əllər düşdü aşağı. Əllərimiz birlikdə özümüzə təşəkkür edirik. Bugünkü məşqimiz bitdi. Afərin sizə, gələn bölümlərdə görüşək. Sağ olun.